Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi Bakının qədim tarixinin rəmzlərindən olan minillik tarixə malik Şirvanşahlar dövlət hökmdarlarının iqamətgahı, orta əsrlər şərq memarlığının nadir incilərindən biri UNESCO-nun Dünya İrs Siyahısına daxil edilən Şirvanşahlar Sarayı kompleksində yeni muzey ekspozisiyasını təqdim edib. Dövlət Tarix Memarlıq Qoruğu muzey statusunu almış Şirvanşahlar Sarayı kompleksi tarixdə ilk dəfə olaraq qonaqları müasir dünya standartlarına cavab verən muzey ekspozisiyası ilə qarşılayacaq. İçərişəhər ərazisində yerləşən çox saydı tarixi abidələrin qorunub saxlanılması, bərpası və təbliği sayəsində həyata keçirilən genişmiqyaslı işlər Prezident İlham Əliyevin milli mədəni irsimizə göstərdiyi daimi diqqət və qayğısının nəticəsində mümkün olub. Ölkəmizin mədəni dəyərlərindən, o cümlədən zəngin tarixi memarlıq irsinin incilərindən biri olan İçərişəhərin qorunmasında və dünyada tanıdılmasında Azərbaycanın birinci xanımı UNESCO-nun və İUNESCO-nun xoşməramlı səfiri Mərhəban Əliyevanın və onun rəhbərliyi etdiyi Heydər Əliyev fondunun böyük rolu xüsusi qeyd edilməlidir. Məhz Heydər Əliyev onun təşəbbüsü ilə maddi mədəniyyət abidələrimizin, xalqımızın zəngin mənəvi irsinin qorunması və təbliqi istiqamətində müxtəlif layihələrin ardıcıl olaraq həyata keçirilməsi nəticəsində Azərbaycan mədəniyyəti dünya miqyasında tanınmağa başlayıb. Martın 17-sində Şirvanşahlar Sarayı kompleksində yeni yaradılan muzey ekspozisiyası təqdim edildi. Prezident Ilham Əliyev və xanım Mehriban Əliyeva Şirvanşahlar Sarayı kompleksində yeni yaradılan muzey ekspozisiyası ilə yaxından tanış oldular. Bildirildi ki, Şirvan Şahlar Saray kompleksində muzey ekspozisiyasının hazırlanması prosesində abidənin tarixi, memarlıq xüsusiyyətləri, saray həyatı və burada yaşamış hökmədarlar haqqında elmi tədqiqatlar aparılıb, müvafiq məlumatlar toplanaraq sistemləşdirilib. Yeni ekspozisiyanın yaradılmasına yerli və xarici mütəxəssislər cəlb olunub və bu işlər dünya muzeylərinin tərtibatı sayəsində ixtisaslaşan Avstriyanın Artex şirkəti ilə birgə həyata keçirilib. Ekspozisiyada zəngin muzey eksponatları ilə yanaşı, video proyeksiyası, animasiyalı multimedia, audio və video təqdimatlardan da geniş istifadə olunub. Bununla yanaşı Şirvanşahlar Sarayı kompleksində qonaqlar ilk dəfə multimediya bələdçilərindən də faydalanıb biləcəklər iPad mini bazasında hazırlanan multimediya bələdçisi vasitəsilə ekspozisiyanın mövzuları ilə bağlı audio yazını Azərbaycan, İngilis, Rus, Alman və Fransız dillərində dinləmək, müvafiq foto və video materiallarla tanış olmaq mümkün olacaq. Sarayın taxt tac zalının tərtibatı və burada nümayiş etdirilən eksponatlar və video təqdimatlar Şirvanşahlar dövründə olan ab havanı və interyer elementlərini təsəvvür etməyə imkan yaradacaq. Şirvanşahların tarixinin həcmli animasiyalı modeli isə bura gələnlərdə xüsusi maraq doğuracaq. Muzeydə həmçinin həyat, şəhər memarlığı, etnoqrafiya, musiqi, xəttatlıq, arxeologiya kimi maraqlı mövzular da təqdim olunur. Dövlətimizin başçısı və xanımı kompleksin ayrı-ayrı sahələrini gəzdilər. Burada yaradılan şəraitlə tanış oldular. Məlumat verildi ki, yeni muzey ekspozisiyası həmçinin saray kompleksinin iki mərtəbəli yaşayış binasının əvvəllər bura gələnlər üçün bağlı olan aşağı mərtəbəsini də əhatə edir. Binanın aşağı mərtəbəsində otaqlarında Şirvanşahların dənizdən müdafiə istehkamına, Bayıl qəsrinə aid geniş ekspozisiya da təqdim edilir. Bununla yanaşı muzey ekspozisiya siyasətnə hazırlıq mərhələsində saray kompleksinə daxil olan yaşayış binasının divarlarının əzəli daş hörgüsü bərpə edilib, ərazidə abadlıq işləri aparılıb.